Son günlər 8 martla bağlı şagirdlərdən pul yığılması iddiaları çoxalıb. Hətta bu prosesin məktəblərin bağlanmasından öncə başladığı və hələ də davam etdiyi bildirilir. ARB TV-nin günə doğru proqramında bununla bağlı maraqlı süjet yayımlanıb. Valideynlər məktəbdə pul yığılmadığını desələr də uşaqlar bunun əksini iddia edirlər. Mən 3-cü sinifdə oxuyuram, müəllimlərə hədiyə almaq üçün 5 manatdan pul yığırıq, amma mən gül vermək istəyirəm. Şagirdlərdən birinin sözlərinə görə müəllimə hədiyə almaq üçün 40 manat pul yığıblar. Mövzu ilə bağlı Təhsil Nazirliyindən bildirilib ki, koronavirus təhlükəsinə görə məktəblər bağlandığına görə bu məsələ aktual deyil.